Azadlığımız azadlık. Siyasi mahkusuna azadlık. Azadlığımız azadlık. Siyasi mahkusuna azadlık. Azadlığımız azadlık. Siyasi mahkusuna azadlık. Siyasi mahpuslara azadlık. Bak sen yiyeceksin kesilsiz. Siyasi mahpuslara azadlık. Azad Həsənovun haqsızlığa tutulması və məhkəməsinin yersiz olması da keçirilir. Azadlıq! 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 Aksiyanı baş tutmuş sayırsız mı? Çok ağla baş tuttu. Sözümüzü dedi. Bunlar da belə bizim şotumuza axşam rəislərindən sağ ol eşidəcəklər. Gedir indi Əbsona 2 dostumuz var. Müsabat Gənclər Təşkilatının sədri. 3. Əlikrəm Xurşidov yeni azadlığa çıxıb siyasi məhbusdur. Siyasi məhbus olub. Elman Quliyev Gənclər Təşkilatının sədridir müsabatda. Və Tahir Axundov, o da müsabatdır. Azadlıq! Qanunsuz həbslərə son qoyulsun. Azadlıq! Bütün siyasi məhbuslara azadlıq! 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 Azadlıq!
Yasin Mertesan azadlık! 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 Yasin Mertesan Hasbel ne yaparlı? Bölmeden vereceğim ben telefonumu, verme lan! Bölmeden vereceğim ben! Telefonu bölmeden vereceğim ben! Verme lan! Verme lan! Bölmeden vereceğim! Telefonu vermeyeceğim!